Dəyərli dostlar, qiymətində 6000 manat endirim olmuş belə bir 4 otaqlı həyət evi çəkib təqdim eləyirəm. 3 sotdadır. Yeni Bakı Yaşayış Kompleksinin arxa tərəfindədir. Qeyd eləyim ki, bu ərazi Bakı-Sumqayıt yolunun Təzə Saray yolunun Vaz dairəsinə yaxın bir ərazidir. 4 otaqdan ibarətdir. Torpaq sahəsi 3 sotdur. Evin sahəsi isə 125 kvadrat, 130 kvadrata yaxındır. Deməli, bu qaydada çöl görünüşü var, görürsünüz. Belə daşlardan istifadə olunub. Hündür zirzəmisi var, evin sağına və arxasına keçid etmək mümkündür. Betonların bu hissələr rahatlıqla hərəkət etmək olar. Təqdimatda qısa görünür. 70 santimetrlik məsafə var. Həyətyanı sahə bu qaydadadır. Bu hissələr yaşıllıq üçün nəzərdə tutulub. Yaxşı bir besetka yaxud da ki, həyətdə sanuzerdə tikmək olar. Zirzəmi sahəsinə iki yerdən keçid qoyulub. Bir hissəsi burada görürsünüz, digər tərəflərdə keçid qoyulub. Əlavə əşyalarınızı rahat şəkildə yığa bilərsiniz. Qazın, suyun, işığın fasiləsiz olduğu, mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Evin çöl görünüşündən daha gözəl evin daxili təmiridir. İzləmədə qalın. Daha əvvəl mən bu evi sizə çəkib göstərmişdim. Qiymətində 6000 manat endirim oldu. Yenidən sizlərə çəkib təqdim eləyirəm. Qiymət bu dəqiqə üçün sizlər üçün daha sərfəlidir. Və açıqlayacağım qiymət yenə də həmin qiymətdən endirim olunacaq. Baxın, burada yaxşı bir şkaf yığmaq olar. Dama çıxış buradan qoyulub. Daxil oluruq evə, dəhliz sistemi istipoldur. Görün necə gözəl təmir olunub. Evin və torpağın kupçası var. Burada aynalar yığılıb. Solda yerləşir evin mətbəx sahəsi. Baxın. Mətbəxin və zalın pəncərəsi evin öz həyətyanı sahəsinə baxır. Sağda yerləşir evin zal hissəsi. Ölçüləri çox yaxşıdır. Qeyd etdiyim kimi 130 kvadrat metrdir evin sahəsi. Mövcud qiyməti 139 min manatdır, 145 min manatdan 139 min manata düşüb və yaxşı endirim nəzərdə tutulub. Siz mütləq əlaqə saxlayın. Qiymətdən narahat olmayın. Bura sanitar qovşaq, duş kabin üçün də yer ayrılıb. Burada növbəti belə bir yataq otağı, görün necə gözəl, səliqəli təmir olunub. Ərazi elit ərazidə, yüksək kontingentə sahibdir və girişi çıxışı olduqca rahat bir ərazidir. Masazın daxilinə keçid almadan da bu ərazi rahat şəkildə gəlib gedə bilirsiniz. Məktəbi, bağçası, yaşayış obyektləri hər biri piyada məsafədədir. Evin və torpağın kupçası var, dəyərli dostlar. Dövlət ipotekası ayrılmış şəxslər müraciət edə bilər. Mövcud qiyməti 139 min manatlı, alıcılara endirim nəzərdə tutulub. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun, hələlik.